Qəbələdə fəaliyyət göstərən 24 saylı Şuşa Ümumi Orta Məktəbində təhsildə inkişaf və innovasiyalarla bağlı çox qabaqcıl bir tədbir keçirilib. Qəbələdə fəaliyyət göstərən 24 saylı Şuşa rayon Ümumi Orta Məktəbində Azad Şuşanın qurucu sistem şagirdləri mövzusunda innovativ məzmunlu tədbir keçirilib. Tədbirdə Şuşa rayon 24 saylı Ümumi Orta, eləcə də Kəlbəcər rayon 31 saylı Orta Məktəbinin müəllimləri, şagirdləri, valideynlər, habelə Ağdaş rayon Xınaqlı kənd Ümumi Orta Məktəbinin müəllimi Nuriyə Əliyeva və media nümayəndələri iştirak ediblər. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Sonra şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Ardınca tədbirin təşəbbüsçüsü və təşkilatçısı Şuşa rayon 24 saylı Ümumi Orta Məktəbinin müəllimi Yasəmən Mustafazadə keçirilən tədbirin məram və məqsədləri barədə məlumat verib. Fəaliyyətimin 5-ci ili tamam olanda təhsildə inkişaf və innovasiyalar üzrə 6-cı qrad müsabiqəsinin fərdi kateqoriya üzrə layihə təşrif eləyərək qalib gəlmişəm. Layihəmin adı Azad Şuşanın qurucu sistem şagirdləridir. Layihəm 4 ay müddətində icra olundu. Fevralın 1-dən, daha doğrusu oktyabrın 1-dən fevralın 1-nə qədər olan müddəti əhatə eləyir. Bugün layihəmin bağlanış mərasimidir. Bu tədbirdə 4 ay müddətində şagirdlərimizin gördüyü iş işləri, təqdimatları nümayiş elətdirəcəyik və qeyd eləmək istəyirəm ki, bu tədbirdə Şuşa 24 nömrəli orta məktəbin şagirdləri ilə yanaşı Kəlbəcər 31 nömrəli tam orta məktəbin şagirdləri də iştirak edirlər. Layihəyə 50 şagird cəlb olunub, 15 müəllim cəlb olunub. 4 ay müddətində onlarla sistem təlimləri keçmişik və təlimlərimiz uğurlu icra olunub. İndi müşahidə eləyəcək, nümayiş elətdirəcək onları. Qeyd edək ki, tədbirdə həmçinin şagirdlərin hazırladıqları robot maşınlar, su səviyyə sensoru, işıq sensoru və digər bu kimi nümunələr də təqdim olunub və onlara müvafiq sertifikatlar verilib. Sərraf Əfəndiyev, Mehdi Abbasov, Qəbələ TV.